bəlkə bir durasam, dərin düşünək. Belə tez gedməyin nə mənası var? Səni əllərimdən alan insanın yəqin ki, bir özə təmənnası var. Bir zaman nə gözəl mehriban idik. Bir zaman nə gözəl mehriban idik. Ya qismət belədir, ya gözə gəldik. Gedəndə elə get utanmayasan, kim bilir, bəlkə də üzə gəldik. Allah qəbul eləsin.